Rusiyanın Kostroma şəhərində gecə klubunda yanğın baş verib. Nəticədə 15 nəfər ölüb. Məlumatı Rusiyanın Baza Telegram kanalı yayıb. Ölənlərin hamısı dəm qazından boğulub. Məlumata görə 3,5 min kvadrat metr ərazini əhatə edən yanğına səbəb kütləvi dava olub. Dava iştirakçılarından biri sos siqnalı üçün xəbərdar edici tapançadan atəş açıb və qaçıb. Yanğın zamanı kafenin damı uçub. Gecə baş verən yanğını yalnız səhərə yaxın söndürmək mümkün olub. Bildirilib ki, kafenin sahibi Rusiyada hakimiyyətdə olan Vahid Rusiya Partiyasından millət vəkili İxtiyar Mirzəyevdir. Оператор, можно? Да. Вы у нас откуда? Ебануться, блядь. Это просто пизда. Я только что оттуда вышел. Вот отсюда только что вышел, блядь. Это пизда, нахуй. Ну, у меня там еще документы, ключи от дома, от машины. Все, что там есть у меня. Все нахуй там. Пиздец. Ребята. Охуеть, слава богу, я жив. Просто это пиздос. Я в такой давке выходил, это пизда нахуй. Ну, все нахуй. Ну, это пизда, блядь. О, сейчас сами видите.